Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində Heydər Əliyev prospekti yol kənarı yeni tikili 15 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 56 kvadrat yarım olan mənzil təqdim edirik. Tam təmirlidir, dəhlizindəyik. Sol tərəfdə sanitar qovşağı. Hamısını göstərəcəm. Bina haqqında məlumat verək. Bina tam yaşayışlı, 2 lifti var, qazlı qupçalıdır. Divarlar dekoraboy, döşəmə parket, kombi xətti çəkilib, satışa yeni çıxıb, mərtəbəsi 3. Qiymət də çox gözəl, münasib qiymətə satılır. Burada mətbəx yerləşir. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Əlli 6 kvadrat yarım ömür sahəsi. Təmir super. Burada isə yataq otağımızdır. Qarşısından balkona çıxışdır. Belə bir balkonu var. Hazır gir yaşa mənzildir. Təmirdən sonra yaşayış olmayıb. Təmir yeni qutarıb. Qupçalıdır. Və sanitar qovşağı. Qiyməti 59 min manat. Mənzil haqqında ətraflı məlumat üçün 055-070 375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.